ARB TV-nin son yüz verilişinin növbəti müsahibələri Rəqqasə Rengayəni, Rəna Ağamuradova və müğənni Niyam Salami olub. Tədbirlərin birində birlikdə kamera önünə keçən cütlüyün səmimi söhbəti diqqətlərdən yayınmayıb. Rəqqasə Renkanın Niyam Salamiyə ərim deyə müraciət etməsi və Niyamın da özünün növbəsində Rengaya açıq-saçıq geyinməsinə icazə verməsi marağa səbəb olub. Yeni ailə qurmağa hazırlaşan məşhurlar bir münasibəti biznesə çevirməyə başlayırlar. Renka və Niyam birlikdə hazırlayacaqları layihədən də danışıblar. Renka, Niyamın gözəl bir proyekti, mənim də təzə rəqslərim var. Niyam, orada soyunmayacağıq, yataq olmayacaq, gəlib görərsiniz. Niyam sonunda əlinin üstündə olan yeni şir formalı tortunu göstərib və çox əsəbi vaxtında etdirdiyini deyib.